Salam dəyərli izləyicilər. Mən gastroenteroloq-hepatoloq Nazlı Qasımova. Bugün çöliak xəstəliyi haqqında sizə məlumat verəcəm. Məlumat verməmişdən öncə, mövzuya keçməmişdən öncə kanalımıza abunə olmanızı rica edirəm. Çünki hər həftə daha aktual mövzularla görüşünüzə gələcək. Çöliak xəstəliyi nədir? Çöliak xəstəliyi və yaxud da gluten enterofatiyası adından göründüyü kimi glutenə qarşı nazik bağırsaqda yaranmış bir patologiyadır, iltihabdır. Çöliak xəstəliyi buğda, arpa, çovdar, az miqdarda da olsa yulafda olan glutenə qarşı orqanizmdə illərlə sürən allergiyadır, həssasiyyətdir. Bu allergiya, bu reaksiya, allergik reaksiya, bu həssasiyyət özünü illər uzun sürən illər sonrasında anatomik olaraq nazik bağırsaqda dəyişikliklərlə biruzə verir. Belə ki, nazik bağırsaqda su, qidalı maddələrin, yağların sorulmasında iştirak edən xovlarda atrofiya baş verir. Xovlarda iltihablaşma baş verir və bunun nəticəsində də bir sıra klinik əlamətlər meydana çıxır. Çöliak xəstəliyi həm uşaqlarda, həm gənclərdə, həm yaşlılarda da qoyula biləcək bir diaqnozdur. Çöliak xəstəliyi uşaqlarda hansı əlamətlərlə özünü biruzə verir? Çöliak xəstəliyi uşaqlarda inkişafdan geri qalma, zəiflik, çəki ala bilməmə, boy qısalığı, abdominal ağrı, ishal, ürək bulanma, qusma kimi şikayətləri özünü göstərir. Yetişkin insanlarda da əsasən köp, meteorizm, aşırı qaz, ishal, bəzən qəbzlik halları ilə özünü göstərir. Həm uşaqlarda, həm böyüklərdə çöliak diaqnozunu qoymaqdan ötəri, əgər bizə bir xroniki ishal diaqnozu ilə, xroniki ishal şikayəti ilə, yanaşı olaraq dəmir defisitli anemiya ilə bir xəstə müraciət eləmişdirsə də bir çöliak xəstəliyindən şübhələnirik. Və çöliak diaqnozunu qoymaqdan ötəri həm qanda çöliak antikorlarına baxırıq, həm də xəstədə gastroskopiya müayinəsi təyin edirik. Gastroskopiya müayinəsini təyin eləməyimizdə məqsəd nazik bağırsaqdan çoxsaylı biopsiyalar almaqdır. Bu zaman biz nazik bağırsaqdan, həm bulbusdan, həm duodenumun ikinci hissəsindən çoxsaylı biopsiyalar alıb patostologiyaya göndəririk. Patostologiya əgər çöliakı təsdiqləyirsə və həmçinin qanda da çöliak antikorları, çöliak xəstəliyini təsdiqləyirsə, biz xəstəyə deyirik ki, siz çöliak xəstəsisiniz. Və bu zaman çöliak xəstəsi olan insanlarda heç bir müalicə vermirik, ancaq glutensiz diyet, glutensiz pəhriz təyin edirik. Lakin çöliak xəstəliyi autoimmun bir xəstəlik olduğu üçün, immun sistemi ilə bağlı olduğu üçün, həmçinin nazik bağırsaqda sorulma prosesinə ciddi təsir elədiyi üçün belə xəstələrdə uzun müddət mineral maddələrin, həmçinin başda dəmir olmaqla yağda həll olan vitaminlərin deməli defisiti yaranır. Xüsusən də belə xəstələrdə dəmir azlığına bağlı dəmir defisitli anemiya, kalsi defisiti, D vitamini defisiti, B12 vitamini defisiti, folatur su defisiti və bu defisitlərin, bu mineralların, vitaminlərin çatışmamazlıqlarının yaratdığı problemlər ortaya çıxdığı üçün biz belə xəstələrə mütləq kompleks müalicə tədbirləri aparırıq. Bayaq çöliak xəstəliyinin saydığım klinik əlamətləri, hansı ki qaz, ishal, köp, bəzən də qəbizlik, abdominal ağrı, bunlar çöliak xəstəliyinin tipik şikayətləridir. Lakin bəzən olur ki, atipik şikayətlərlə digər orqanlar sistemində ağır klinika ilə çöliak xəstələri bizə müraciət edirlər. Və biz bu xəstələrin diaqnostikasını araşdırarkən altından çöliak xəstəliyi çıxır. Bunlar nə ola bilər? Dəridə, qarın bölgəsində, əllərdə, ətraflarda səpkilər, qızartı, oynaqlarda ağrı. Bundan başqa, deməli, dəmir kalsi defisitinə bağlı, D vitamini defisitinə bağlı osteomalyasiya, osteoporoz, bəzən qadınlarda hətta ciddi sonsuzluq şikayəti ilə də müraciət edən qadınlarda çöliak xəstəliyini aşkarlamış oluruq. Ona görə, deməli, çöliak xəstəliyi araşdırarkən mütləq çöliak xəstəliyinə bağlı olan digər mineralların, vitaminlərin, xüsusən yağda həll olan vitaminlərin, mineral maddələrin defisitini aşkarlamaq lazımdır və bunların yaratdığı problemləri ortadan qaldırmaq lazımdır. Diqqətiniz üçün təşəkkür edirəm. Yeni videolarımızla inşallah görüşünüzə gələcəyik.